buraxılışımızı davam etdiririk. Aran bölgəsində meyvə bağlarında agrotexniki qulluq işlərinə başlanılıb. Bu işin mart ayının 20-sinə dək yekunlaşdırılması nəzərdə tutulur. Tərtərdən hazırlanan sujet izləyək. Tərtər rayonunda bağçılıq təsərrüfatlarında mövsümü agrotexniki işlər aparılır. Ağacların dibləri bellənir, gövdələri əhənglə ağardılır. Artıq budaqlar kəsilərək formaya salınır. Növbəti mərhələdə isə ağacların arası şumlanacaq, sonra suvarılacaq. Mütəxəssis Məhəmməd Şirinov deyir ki, indi meyvə bağlarında aparılan agrotexniki tədbirlər məhsulun gələcək taliyini həll edir. Ən çox demək olar ki, əhalinin 50%-dan yuxarı hissəsi əkdiyi bağ şərq xurması, yəni xirnik deyə Yapon xirniyi, Çin xirniyi xurması bu ağaçla məşğuldular. Məhsuldarlıq yaxşıdır. Yəni bizim 90-120 ton arası hektardan məhsul götürülür. Yaxşı qulluq olunarsa əgər, bütün kompleks tədbirlər, agrotexniki tədbirlər həyata keçirilərsə, bu məhsuldarlıq daha da 30-40% arta bilər. Bununla yanaşı Məhəmməd Şirinov hesab edir ki, bu il müşahidə olunan mülayim hava şəraiti məhsuldarlığa mənfi təsir göstərə bilər. Hal-hazırda havanın belə isti keçməsi ağaçda oyanmaya səbəb olur. Bitkidə çiçəkləmə tez ola bilər. Ola bilər yaz şaxtaları, marozları, yəni bitkinin çiçəyinə mənfi təsir göstərsin, mayalanmasına mənfi təsir göstərsin. Əsas qanunu bağçılıq şaxtalı, qarlı havanı xoşlayan məhsuldur, bitkidir, bağdır. Nə qədər qar olsa bir o qədər məhsul bol olar. Meyvə bağlarında bu ayın əvvəllərində başlayan agrotexniki qulluq işlərinin mart ayının 20-sinə kimi başa çatdırılması planlaşdırılır. Elnarə İbrahimova, Ramin Ələsgərov, Tərtər.